Bismillah, alhamdulillah, və salatu və salam ala rəsulə. Sual. Kafirlər türməsində müsəlmanlar özlərinin ortasında bir adamını əmir qılıb təyinləb alsa bolədim etdilər. Əlbəttə, təyinləb alışı ki, kerek ham. Rasulullah sallallahu aleyhi ve sellem qaçan bir cəyə iki kişinin cönətsələr həm uşlərə birini əmir qıb qoyardılar. Biz bu doğrusu cavab verdik. Hazır gündəki həmə balanı başı şu. Heç kim bir-birə boysun güzü kimeydi. Həmə uzıçə kəttəmən deydi. Mənə üçün aqibətdə müsulmanlar içi də Amr-ı Mərf nəhi münkərəm yuqalgən, heç kim heç kimin gəpini eşkisiyəm kimeydi, bura bu nəsəni gəpir olmayıdiyəm. Və adamlar ortası da birdəmlik və ya ki düşməngə nisbətən küç qamagən. Rasulullah sələm hadisdə yədullahi məl cəmə'ə və mən şəzə şəzə finnar. Hadisdə etkərlər ki Allah'ın qolu cəmaat üstə digərlər. Allah'ın qolu cəmaat bilən birgə digərlər. Kim əcrəlsə cəhənnəmə qarab əcrəlibdir digərlər. Rasulullah sallallahu aleyhi ve sellem hatta ki mənə şu mananı kuruza tutuşun namazda hatta ki mənə bizgə beş məhəl namazda cəmaatdı farz digərlər. Cəmaat an şu insanlarda birliği, onlarda ortasında bir başlığı, barlığın ifade qıptırışlığı üçün. An şu mananı yuxalışıqa səbəbçi buluyduğun şu əcrəlgən, padədən əcrəlgən insanlarda oyun yox varışı istədim digərlər. İstəyimən ki, cəmaat ki çıxışken insanlara buyursam da, kim bir insan imamı qutuq istəm da, cəmaat ki çıxmaydıgən insanlara da, üylərdən üstlərgə utqı yuvarsam. Əgər balalar və ayarlar boymagən deydi, şunu yıqıgən bulardım digərlər. Demək, nəgə bir cəmaatdan qop gitkənlik üçün şuna qıqıladı deysə, çünki bu yuqarıdakı maqsadı yuqa çıxarayabdı. Müslümanlarda birlikə digən maqsadı yuqa çıxarayabdı. O başqa hadislərdə, Rasulullah sallallahu aleyhi ve sellem xüsusən fitnə zamanında təlzəmu cəmaatəl müslimin və imaməhum. Müslümanlar cəmaatin və onlarda başlığını lazım tutasən digərlər. Yəni, həmmə hər xəyədə parakəndə bulub uz başmışa qıb yürgəndə müslümanlarda bir cəyədə cəmaatı və bir imamə başlığı bulsa uşələrdə lazım tutasən digərlər. Bunda başqa hadislər həm kub. Allah sallallahu aleyhi ve sellem etkəndək və ətəsimu bi həbliləhi cəmiyə həmələrin Allahını arqanıdan tutuylar digən. Bu həmməsi birlik buluşluq üçün insanlar ötəsində bir əmir buluş gərək. Şun üçün kafirə türməsində buladımı, təşqarda buladımı, hər qədə bir cəmaat oda bulsa, ucələrdə içində bir başlığı buluş gərək. Ta ki, insan zatı var ki, ixtilaf qıladı. Həmmə uzbaşımca. Ənə şuna qəngi, müxtələfi bu gənlərsə, müttəfəq aleyh nərsə ki, qaytərilə digən cəyi buluş gərək. Müxtələfi digənimiz ənə şu, həmməni başı uzbaşımçəlik qılıb, Uz başımçəli boyaman deyən peyti də Şu başlarda birləşdib duru deyən bütün adam boyusu zarur. Bu məsələn, ona qəngi cəmaatdən min tə bu səyəm heç qəndə payda verməyidi. Onlar bir-birlər ki, fitnə bulaydı, xalas. Rasulullah sallallahu aleyhi səlləm şundan qorxub Allah dağladan pənaq dirə gəllər. Allahım ümmətimini cəmaat ki bulub birlərinin günahını, cəzasını birlərə tatqizməgin digərlər. Allah Teala bünə unaməgən. Bu dualarını müstəcəb qılməgən. Müslümanlarını qılğan günahları səbəb onlardan şunu cəmaatlərə bölüb bəzilərinin cəzasını bəzilərə tatdıraman digən. Demək, iki iş var bizdə. Birincisi cəmaatlığı yığışdırış. İkincisi şu cemaat bulup birbirimizge aziyet biredigen nersege sebep buletken masiyetlerde yıkıştırış. Cemaatçılık kıyadan çıkarken de sen şu masiyetten çıkardı. Bu masiyetler hak, şahsi uzge tekişli masiyetler bulsun. Yok ki broke tekişli masiyetler bulsun. Şahsi uzge tekişli masiyetler mesela her kanaka haram yiyiş mi? Haram yıkaraş mı? Haram şıkılış mı? Şahsi uzge tekişli manfaatler. Biroqa tegishlik manfaatlar bo'lsa ham, biroqa tegishlik gunohlar bo'lsa ham, biroq molni yeyish, biroq bilan begona ayol bilan zino qilish, begona insonga tajovuz qilish birovga nohaqdan yoki boshqa bir insonga hasad qilish, uni g'ibat qilish, hammasi boshqaga o'tinlik bo'lgan gunohlar.
Demek eğer biz cemaat cemaat bulmayalım desek, yani şu iki günahlardan mümkün kadar saklanışımız gerek. Sen dedi, o karibu var bir şey o. Resulullah sallallahu aleyhi ve sellem hadis etkilerdik. Şimdi doğru, hem 100% kılalımdı. Yakınlaştırınlar. Şu merrege nişange yakınlaştık hareket kılıyorlar. Kim horsan bolu uğruyorlar diyorlar. 100% kılalımdı. Asasi maksadımız anışı birleşti buluş gerek. Birleşti için ise, uzun İkinci, üçüncü şahslarda bazı kemçilerden kul yumuş gerek. Hiç kaçan hem 100% bir avazdan boş çıkarıp birleşmeyiz. Şunu bulup koyuyorlar. Kaçan şuna kadar bugün de birleşmemizi etken bu sefer çocuğun anı hamısın. Hiç kaçan onda birleşmeyizler. Birleşmiş için ne kılınadı? İlacı yok. İkinci tarafta kuzdan, ikinci tarafta bazı kemçilerden kul yumuşlar. Bana bunu Resulullah sallallahu aleyhi ve sellem bizi ailede uğur getirirler. Belki bunu Allah sağlamız bizge ailede vurgu etken. Bazen ağzı çıkardım ben şunu kanki. Sizler de işlerin hatimleken fakat, sizler de işlerin aileyken fakat. Ümmet ki nama buldu, ümmet ki gur buldu, ümmet ki yeri buldu. Kaçan şuna sizler ümmetli çünerdi. Küçük aile bugün ümmetini çünerken insan çünerdi. Küçük aileni bir görge Allah sağlamı Kur'an'da betafsil uzun her talağı var mı, nikahı var mı? Bayon qilgan, urushgani qanaqa, yarashgani qanaqa, oilani hamma shunaqangi holatini Alloh taolo Qur'onda bayon qilib bergan. Nega desa, chunki jamiyat shundan tashkil topadi. Jamiyatdagi muammo shu oiladagi muammo bo'ladi. Oilada qarang, Alloh taolo nima degan? Oilani birdamligini saqlash uchun nima degan? Birinchi o'rinda unga bir boshliqni tayinlagan. Ar-rijalu qawwamuna 'alan nisa. Erkaklar ayollar ustidan boshqaruvchi degan. Hayo, hamma o'zicha qilib yuraversin. Shart emas boshqaruvchi demagan. Birinchi o'rinda boshqaruvchini tayinlagan. Keyin qarang. Boshqaruvchi tayin bo'lgandan keyin. Endi bu boshqaruvchi zo'ravonmi? Hammaga haddini o'tkazib yuboradimi? Nima qiladi? Yo'q. U boshqaruvchi yoki hammani o'zicha haydab yuborib, hammani o'zicha olib kirib jamoatda ichiga shunaqa o'z bilarmonlik qiladimi? Bitta odamdan bir og'iz kamchilik ko'rib qolsa uni chiqarib yuboradimi? Yo'q. Nima deganlar? Erkaklarga aytganki, Alloh taolo oyatda فإن كرهتموهن فعسى أن تكرهوا شيئا ويجعل الله فيه خيرا كثيرا. Sizlar agar ba'zi xotinlaringni yaxshi ko'rmaslaring mumkin, lekin ularni yaxshi ko'rmasanglardan bilinglarki, yashasanglar Alloh shunda ko'p yaxshilik qiladi degan. Demak mana oila degan bir jamiyat, ana shu jamiyat ichida boshliq bir juzni yomon ko'radi, xotinini yomon ko'radi. Shunda Alloh aytayaptiki, agar shuni yomon ko'rsang ham ko'z yumsang, fitna chiqarmasang, Alloh shunda ko'p yaxshilik qiladi deyapti. Ana shuni tushunib yetgan odamgina jamoatni birligini saqlaydi, jamoat nimaligini tushunadi. Katta jamoatlarda ham xuddi shunaqa bo'ladi. Amirman degan odam tayinlanadi. Kim bu amirman degan odam xalqni ba'zi kamchiliklardan iloji yo'q ko'z yumadi. Hammasi 100% to'g'rilab bo'lmaydi. Rasululloh sollallohu alayhi vasallam shuncha hadisda aytganlar: "Innaki in tattabi avratun nas afsadtahum." Sen hammani kamchiligini chuqaraversang, sog' odam qolmaydi deganlar. Muaviya radhiyallohu anhu siyosati shu bilan maqtalgan. Bima sustan nas, odamlarni qanaqa siyosat qilib boshqardingiz deganda u kishi aytganlar. Agar odamlar sen bilan xuddiki boshliq bilan o'rtasida bir ipni tortgan odamlarga o'xshaydi deganlar. Agar men faqat ipni o'zimga qaratib tortaversam, ip uzilib ketadi degan. Qo'limdan chiqib ketadi ular. Shuning uchun ipni sekin o'zimga tortaman. Agar ip uzilaman desa, sekin ularga qo'yaman, bo'sh qo'yaman degan. Ular keyin yana o'rganganda sekin o'zimga qaratib tortaman degan. Mana shunaqa qilib boshqarilinadi. Va yana shu oila jamiyat tarzida bo'lganligi uchun yana Rasululloh sollallohu alayhi vasallam hadisda oila haqida aytganlar. Oila haqida aytadilarki: La yafruk mu'minun mu'mina in karaha minha khuluqan radiya minha akhar. Biror mu'min erkak bir mu'mina ayolni, ya'ni biror erkak o'zini xotinini aybini chuqaravermasin. Undan bir xuluqini yomon ko'rsa, rozi bo'ladigan xulqi ham bor deganlar. Demak yana yuqoridagi ma'noga ishora qilinyapti. Boshliq qildimi Alloh seni bir joyga hammani 100% o'zingdek istaganingdek qilib to'g'rilayman dema. Iloji yo'q. Ba'zilarni kamchiligidan ko'z yumasan. Bir xislatini yomon ko'rsang, yaxshi ko'rgan xislating ham bo'ladi. O'shanda yaxshi ko'rgan xislatingni eslaysanda yomon ko'rganingni afv qilasan. Va nasihat qilasan. Albatta unda bekita olmaysan. Inna nasada yastaqimu ma'aka ala tariqa. Asosan hadis ulamolar buni o'sha saraflar so'zlarida aytishgan. Odamlar hech qachon tayyorlatam bu hadis emas, adashtirdim. Bu shunchaki saraflarning so'zlari. Odamlar hech qachon senga o'zing istagandek yo'lda to'g'ri bo'lmaydi.
Yoki mana ayol Rasululloh ayol sifatida aytganlar. Rasululloh sallallohu alayhi vasallam ayol sifatida aytganlar. Ayol suyidan yaratilgan. In zahabtu tuqimahu kasartahu. Uni to'g'rilamadi bo'lsang sindirasan deganlar. Jamiyat ham xuddi shunday. Bu jamiyatdagi hammani 100% o'ziga o'xshab to'g'rilamasang sen sindirasan. Demak, bu hozir yuqoridagi ma'nolarga taalluqli joyi shuki, har qanaqangi joyda bir musulmonlarda jamoat bo'lish kerak. Va ularning bir amiri bo'lish kerak. Va amir ana shu jamoatni boshqarish uchun iloji yo'q, shu jamoatdagi ba'zi xato kamchiliklardan ko'z yumish kerak. Va hozirgi kundagi xomtama bo'lib yurgan odamlarga bu eslatmaki, o'ylamang hech qachon hamma bir ovozdan qarsak cholib, go'yoki 100% bir insonga ovoz bergandek bir shunaqangi boshliq chiqaradida, shundan keyin hamma unga birlashadida, hamma o'z-o'zidan go'yoki baxtli saodatli hayot kechira boshlaydi. Hech unaqa bo'lmaydi. Mana Rasululloh sollallohu alayhi vasallam 1400 yildan beri bashorat berib qo'ygan Imom Mahdiyni hattoki olaylik. Imom Mahdiyga bay'at berilgan paytda o'sha kishiga ham qarshi chiqishadi. Rasululloh sollallohu alayhi vasallam aytganlar: "Yauza a'izun bil bayt va yub'at ilay ba'th min ash-sham hatta idza kanu bil bayda min al-ard khusifa bi awwalihim va akhirihim." Ka'bani ichiga bir inson himoyalanib kirib oladi. Ya'ni bu Mahdiy bo'ladi. Shunda unga bay'at berilganini eshitib, Shomdan bir qo'shin unga qarshi jo'natiladi. O'shanga ham qarshi chiqishgan mana. O'shanga ham qarshi chiqishadi. Ular bir sahro yerida bo'lganda ularni avvalgi va oxirgisini yer yutadi deganlar. Demak, hech qachon shunaqangi xomtama bo'lmang. Hamma bir ovozdan birlashadi, keyin shunda go'yoki bir xalifamiz bo'ladi, keyin shunda go'yoki bir boshlig'imiz bo'ladi, keyin shunda go'yoki bir amirimiz bo'ladi, o'ylamang. Hech qachon odamlar birlashmaydi. Alloh taolo aytganidek, "Wala yazaluna muxtalifin." Odamlar tinimsiz ixtilofda bo'ladi. Odamlar tinimsiz ixtilofda bo'ladi. Faqat ana shu ularni ba'zi kamchiliklardan ko'z yumib, eng birinchi qilinadigan ish shu boshliqlar tayinlash bo'ladi. Alloh taolo